portalımıza müraciət edən Tural Əliyev bildirir ki, o 2020-ci il 10 aprel tarixində Ege Hospitalda varikosel aktasiya və açıq cərrahi üsulu ilə qasıq yırtığının əməliyyatı olaraq 2 əməliyyat keçirib. Deyir ki, əməliyyatdan sonra sinir ağrıları başlayıb və günümüzə qədər də davam edir. Vətəndaş iddia edir ki, bununla bağlı sözü gedən xəstəxana və onu əməliyyat edən həkimlərə müraciət və şikayətlərini bildirsə də məsələyə laqeyd yanaşılıb. Daha sonra bəzi aidiyyatı qurumlara müraciət etdikdə isə oradan da bir cavab ala bilməyib. Təfərrüatlar video reportajda. 2020-ci ilin aprelin 10-unda indiki Ege Hospitalda əməliyyat olmuşam. 2 əməliyyat həyata keçirilib. Varikoselektomiya və eyni zamanda da açıq cərrahiyyə üsulu ilə qasıq yırtığının əməliyyatı olub. Tor implantı qoyulmaq şərti ilə, Lichtenstein üsulu ilə. O əməliyyatdan sonra ağrılarım başlayıb və ağrılar o zamandan sonra bitmir, sinir ağrılarıdır. Yəni skrotum, çanaq sümüyü, ayağın iç hissəsinə verən sinir ağrılarıdır. Tipik neyropatik ağrılardır. Bu barədə müraciət eləmişəm elə həmin Ege Hospitalda əməliyyat olunduğum həm Emin Məmmədova uroloq cərraha, həm də açıq ümumi cərrah olan və üzərimdə açıq qasıq fıtığı ilə bağlı əməliyyat keçirmiş ümumi cərrah olan Edgar Nur Məhəmmədova müraciət eləmişəm ki, bəs bu ağrılar keçmir. Yəni bunun səbəblərini sadəcə olaraq ignor edərək sinir ağrıları da deyib, yəni get neyropatoloqa deyə müraciət edib söyləyiblər. Nəsə mən getmişəm bir çox həkimlərə, ondan sonra həm rəsmi, həm qeyri-rəsmi belə, həm ümumi cərrahlara, həm neyropatoloqlara. Yəni orada məlum olub ki, bu sinir ağrıları həqiqətən əməliyyatdan sonra baş verən sinir ağrıları birbaşa əməliyyatla bağlıdır. Həkimlər bunu inkar edir. Mənim əməliyyat edən həmin Emin Məmmədov və Edgar Nur Məhəmmədov bunu inkar edir. Yəni onun heç bir əməliyyatla bağlı olmadığını söyləyir. Əməliyyatın getməyinin səbəbi, çünki bu danışdığım videonun altında çoxlu komment olacaq və s. həkimlər və digərləri vicdanlı və qərəzli şəxslər olacaq. Ona əvvəlcədən söyləyirəm ki, mənə həkimə getməyinin səbəbi ağrılarım olmayıb. Məni əməliyyat ediblər sırf uzun nəticəsində, skrotal doplerin müayinəsi nəticəsində. Skrotal dopler xayaların ultrasəs müayinəsidir. Qasıq fıtığının, qasıqdakı yırtığın təyin olunması üçün bir müayinə instrumental metodu deyil. Onu skrotal doppler müayinəsi zamanı oksigendə işləyən uzman Ramin İbrahimov həmin qasıq nahiyəsində də mənə Valsalva güzənmə sınağı ilə qasıq fıtığı, qasıq yırtığı olmasını orada aşkara çıxarıb ki, orada kiçik qasıq yırtığı var. Sırf instrumental uzun nəticəsinə görə götürüb getmişəm həmin o Edgarın yanına. O da baxıb deyib, bu əməliyyat olmalıdır, baxmayaraq ki, kiçik də əməliyyat olmalıdır, nə bilim, boğulmuş klişə olabilir və s. və bu tür şeylərlə qorxudub, mənim inamamdan ona istifadə edib, çünki onları mən çoxdan tanıyıram. İstifadə edib mənə əməliyyata təyin olduğunu, əməliyyat məsləhət görüb, belə deyək. Mən də adamı inandığım üçün əməliyyata getmişəm. Ümumiyyətlə, məndə UZI-də, istəyirəm aydından aşağı mənasında geniş mövzudur, məndə UZI-də kiçik qasıq yırtığı yazılıb. UZI-də, skrotal doplerdə çox qəribədir ki, qasıq yırtığının olmasını yoxlayır bu adam. Sonra da məlum oldu ki, bu UZI uzman həkim də, bu UZI həkimi, yəni radioloq da həmin bu Edgar və Emin-dən dostdular. Bunlar insanlar yaxın münasibətdədirlər. Onlardan sonra etiraf olundu. Nəysə, həmin UZI-yə görə məndə kiçik qasıq yırtığı var. Kiçik qasıq yırtığını əməliyyat eləmək üçün mənə məsləhət görülüb. Amma ondan sonra mən olduğum bütün, hətta Türkiyə getdim ondan sonra, Azərbaycanda da bir çox həkimlərin yanında oldum. Dedilər ki, beynəlxalq protokollara görə kiçik qasıq yırtığı əməliyyat olunmur. Əməliyyat o vaxt olunur ki, sənin ağrıların olur. Mənim buradan şikayətim ondan ibarətdir ki, əməliyyat göstərişi olmadan sağlam insanın aldadılaraq əməliyyat olunması beynəlxalq tibbi protokollara ziddir və bunu etmək cinayət sayılır. Bu, Emin Cərrahın cinayəti bundan ibarətdir ki, mənim varikosel əməliyyat eləyib göstəriş olmadan. Edgarın cinayəti onun ibarətdir ki, mənim bədənəmə abdominal divara, belə deyək, həmin qasıq divarına müdaxilə edib, cərrahı müdaxilə edib, özdə heç bir qrija olmadan, hələ bir oraya implant setka da qoyub. Məsələnin birinci tərəfi göstərişsiz əməliyyatdır. İkinci tərəfi odur ki, setka implantı qoyulmamışdan qabaq sualda cavab olaraq bildirim ki, adam heç bir fəsadı izah eləməyib. Xeyr. Deyir, milyonda bir insanda infeksiya verir. Milyonda bir insan infeksiya verir, onu da sonra girib çıxarırıq. Biz getdik Türkiyə, 3 ay Türkiyədə qaldıq İstanbulda, bir çox həkimlərin yanına getdik. Hamısı da dedi ki, ümumiyyətlə, qasıq fırtığı sənin bu UZI nəticəsindən əməliyyat olunmur. Əməliyyat olunmalı deyildi sənə. Bu ciddi əməliyyat. Üstəlik setka da qoyulub, 3 ay Türkiyədə
Bir çox həkimlərin yanına getdi. Bütün həkimlər, cərrahlar bundan üz döndərdilər. Dedilər, ancaq narkotik dərmanlar at. Narkotik dərmanlar ağrıları hiss etməyəsən deyənə biraz. Ağrıları biraz yumşaqlıq gəlsin deyə məcburi narkotik dərmanlara əməliyyatla girişə bilməli. Çünki artıq orada sənin sinir ağrıların ki verir o xəyalığa, verir və ayağa, o yandırıcı göynəmə dəhşət sinir ağrı olur. Ayaq üstə oturarkən dəhşət ağrı verir. Mən əziyyət çəkirəm gəzəndə. Ona görə mən artıq çalışıram, ümumiyyətlə uzanlığı halda qalım ki, o ağrıları dözülməz, həddən biraz dözülən həddə çatdırım heç olmasa. Epikrizdə sadəcə yazılıb ki, UZ-də filan-filan şey, kiçik qası yırtığı çıxdı, adam gəldi şikayətlə, biz də bunu əməliyyat elədik. Epikrizdə böyük bir məlumat yoxdur. Epikrizdə istoriya məlumatı olub, arxivdə. Mənim tarix, əməliyyat tarixçəndə məlumatı var, onu da vermirlər. Vermirlər ki, məhkəmə, ancaq məhkəməyə təqdim edəcəyik onu. Yəni mənə o lazımdır ki, mən bu dəqiqə danışdığım xaricdəki həkimlərə təqdim edeyim, onu vermirlər. Deyirlər ki, məhkəməyə verməli, biz sizə verə bilmərik onu. Deyirəm axı məndə nə əməliyyat olub? Bilmirəm. Yəni biz məhkəmə orqanlarının izah tələbi ilə verə bilərik. Deyirəm axı məhkəmə əməliyyat eləməmisiniz, mənə əməliyyat eləmisiniz. Mənim tarixçəmi ver. Amerikadakı cərrahla danışıram. Nə bilim, orada cərrahla insanlarla danışıram, ən azından bilsinlər nə baş verir. Reviziya cərrahiyyəsi olsa, onlar baxmalıdırlar ki, nə baş verir burada, hansı material qoyulub, necə qoyulub, hansı qayda ilə qoyulub. Artıq cərrahlar bilir onu, mən bilmirəm. Baxmayaraq ki, dediyim kimi, bunların hamısı bütün məsuliyyət Ege Hospitalın boynundadır. Çünki onlar bu işi görüblər, bunu da dağılı durmalıydılar. Ya pulunu ödəməlidirlər, ya bu əməliyyatı elətdirməlidirlər və əməliyyatdan sonra da mənə dəyəcək bütün fəsadların da məsuliyyəti onların boyunlarına düşür. Mən gördüm, bu insanlara yaxşılıqla baxa düşmürlər. Məcbur oldum, verdim prokurator orqanlarına, onlardan da xəbər gəlmədi. Sonra zəng elədik onlara, dedilər, şəhər prokuratorasını göndərmişik. Sonra şəhər prokuratorasına atam getdi. Mənim yerimi o gedir, etibarnama da vermişəm, çünki mənim durumla bağlı olaraq qeyd eləmişəm ərzəmdə. O da getdi, ola dedilər ki, onu da göndərəcəyik, hələ göndərməmişik, göndərəcəyik. Nərimanov rayon prokurorunu səhv etmirəmsə, Ege Hospitalın hansı rayona tabi etsə, o rayona göndərəcəyik. Hələ də xəbər yoxdur, belə deyək. Səhiyyə Nazirliyinə həmin mənə ərzəm, Respublika prokurorluğu mənə məlumat bildirdi ki, məlumat verdi ki, biz onu həm şəhər prokurorluğuna göndərmişik, həm də Səhiyyə Nazirliyinə. Hələ ki, heç birindən xəbər yox. Ümumiyyətlə, mənə hələ ki, zəng gələn olmayıb, hələ ki. Yəni ümid varam ki, yəqin bu iş istintaq nə vaxtsa başlayacaq və artıq yəni başlamasa da belə mən hər yerə şikayət eləyəcəm onsuz da. Çünki məni bu günə salmağımla niyə barışmalıyam ki, yəni mən bu hala düşməyimlə. Yəni mən əmək qabiliyyətimi belə itirmişəm. Həyatım alt üst olub. 90% həyatım keçir yataqda. Bəzən 15 dəqiqə, yarım saat çıxıram çölə. Yəni məcburam. Yəni artıq bədən atrofi olmasın deyən orqanlar uzanmaqdan Söhbət olunca, mən 40 dəqiqəni əziyyətlə gəzirəm. Yəni, o deməkdir, kimsə məni görə bilər ki, yəni, gördüysən, haradasa belə. Bəli, 15-40 dəqiqə, yarım saat, 40 dəqiqə çıxıram. Hərəkət elib evə qaydana qədər mənim ki, yəni dəli olaram o ağrılardan. Gəlirəm təzdən, uzanıram evə, uzanıram yerimə, düz alda. Və horizontal alda bir 3-4 saat uzanmalıyam ki, o 40 dəqiqənin mənə vurduğu ziyanı bir az heç olmasa ağır azalsın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.